Bir xanım da gəlib, özünüz gördünüz, biraz öncə bizim əməkdaşımız söylədi. Oturub ayırbenin qarşısında, deyir, mən heç yerə getmirəm. Ər döyüb səni, yox. Sənə işgəncə verib, yox. Amma mən qaçmışam evdən. Qaçıb gəlib, oturubdu ayırbenin qarşısındakı, mən Xoşqədəm xanımla görüşmək istəyirəm. İlkin, eşidirsən məni? Məncə bu soyuqda gəlibsə qəbul etmək lazımdır. İlkin, necə qəbul edim? Əli, inanırsan mənim sığınacağım yoxdur onları yerləşdirməyə. Cibimizdən pul verib onları yerləşdiririk. Nə vaxta qədər? Mən onu bilirəm. Bəli, İlkin nə... Yaxına gəlin, zəhmət olun. Hə, buyur. Bəli, bəli, Xoşqədəm xanım, bayaqdan cəhd göstərsək də heç bir məlumat vermir, deyir, mən buradan getmək fikrim yoxdur, hazır ki, hava şəraitini hər kəs bilir. Belə bir vəziyyətdə quru daşın üstündə oturub, deyir, getmək fikrim yoxdur. Deyirəm, xanım, işgəncə görmüşsünüz, gəlmişsiniz. Bircə dəqiqə, qoyun mən sual verim ona. Hardan gəlmişsən, qızım? Mikrofonu. Qızım, hardan gəlmişsən? Saatlıdan. Saatlıdan durub gəlmişsən bu havada? Nə istəyirsən? Niyə qaçmışsan evindən, ay bala? Heç fikirləşmədən sizin qapınıza gəldim. Yox, mənim qapıma gəlmişsən. Mən sizin həyatı yaşamaq istəyirəm, boşanmaq istəyirəm. Ərin səni döyüb, qızım? Döyüb? Yox. Bəs döymüyüb, işgəncə verməyib? Yox, döymüyüb. Bəs onda niyə qaçmışsan ərdən, ay bala? Tək döyməməklə deyil, qarın doyuzdurmaqla ailə saxlamaq olmur. Necə? Mən sizə ümid qapım bildim, sizin qapınıza gəldim. Yox, mənə ümid qapısı bilmirsən, nə eləyib ki, qaçmısan, onu mənə denə, nə eləyib sənə? Ya, saymır, mən qarın doyuzdurmaqla ailə saxlamaq olmur ki. Mən istəmirəm, balalarımla yaşamaq istəyirəm, boşanmaq istəyirəm. Qızım, boşanmanın bir səbəbi olmalıdır. Götürüb məhkəməyə də müraciət edəndə boşanma səbəbini. Nədir sənin boşanma səbəbin? Nə polisə getdim, nə məhkəməyə getdim, sizin qapınıza gəldim. Aydındır da mən... Göydə Allah yerdə sizə sığındım. Aydındır, mənim qapıma gəlmirsən. Mən də deyirəm ki, bu qapıya bir şikayətlə, ər sənə neyinib ki, ərdən imtina edirsən? Mən sizə danışmaq istəyirəm hər şey. Yaxşı, gətir bura, İlkin, gətir bura. Mən dədəmin qapısına neçə dəfələrlə getdim, kömək istədi, mənə sahib çıxmadı. Gətir, İlkin, gətir. Əslində, bu qızlar indi düzdür. Ana deyir, Ülviyə mənə demişdi, Sehran, nə gündə da o? Ləkəndə eləşibdi orada. Ustanıbdı, yəni. Ustanıbdı, ləkəndə yəşibdi. Ustanıbdı da, yağışda. Qarda, yağışda da yox, qarda eləşibdi. Məncə Könül xanım da danışsın onunla, bir problemin var. O heç kəs istəmir, başa düşürsünüz, görüşdünüz də. Heç yeri atasının qapısına getməyib, mənim qapıma gəlib. Gedib, deyib, dəfələrlə getməyib. Xeyr, indidən danışılır. İndi ancaq Xoşqədəm xanımız danışmaq, ancaq. Mən də qəbul eləməyəcəm, siz də məni qınayacaqsınız. Amma ər döymüyüb, ər bir söz deməyib, deyir sadəcə, mən azad həyat yaşamaq istəyirəm. Yox, azad həyat yaşamaq istəyirsə, başa düşmədim mən. Buna get, onda ailə həyatı qurmazdı, başqasının da bir cavan oğlunu. Yox, ümumiyyətlə, bax, bu tipli insanların əslində studiyaya gəlib oturması və bu aurada bu olan ekspertləri, belə insanları tənqid eləməsi, fikir bildirməsi çox yaxşı bir şeydir əslində, inanırsınız. Çünki biabırçıdır, bax, bu dəqiqə ailələr dağılır. Ailələr dayanmadan dağılır. Hamısı bax belə qızların üstündə. Biri deyir ki, mən barda yaşamaq istəyirəm. Biri deyir, mən küçədə yaşamaq istəyirəm. Biri deyir, mən ümumiyyətlə ər istəmirəm. Ona görə də belə məsələlər, mən tərəfdarım ki, məzakir olur. Gecə evə gələcək. Sən Allah bəhsizə, ay Zülfiyyə xanım, nə sevgi görməyib. Siz nə danışırsınız, nə sevgi görməyib. İndiyə qədər sevmişdik, geyimi, keçimi, hər şey yerində, yemək, içmək yerində. Ondan sonra çatıb qaçır, deyir ki, mən gözəl həyat istəyirəm. Siz nə danışırsınız? Birindən gedir uşaq taxır. Üzr istəyirəm. Birindən gedir uşaq dünyaya gətirir, ailə həyatı yürür, uşaq dünyaya gətirəndən sonra. Bilir ki, gələcəkdə bunun potensial, bunun baxıcısı var. Ondan sonra deyir ki, mən azad həyat istəyirəm. Bax, budur məsələ. Əli və baxıcı deyin. Budur məsələ. Ərlər də bəs xanım alanda, arvad alanda, bir arvad, ər-arvad bu rəsmi də elə yazılır. Məndə irad tutmuyur. Bilməlidirlər ki, bu arvad
ancaq qarnını doydurmaqla olmur. Axı deyil, mən saxladığım heyvana belə sevgini verməlisən. Yox, nəyinə olur, siz deyin. Ay yoldaşım, heyvana belə sevgi vermək lazım. Nəyinə olur, bu qadın sevgisizlikdən qaçıb gəlir bura. Bilmədən siz niyə belə danışırsınız? Bak, İmkan verir. Bir dəqiqə, bir dəqiqə. Mikrofonu götür, görür. Qoyun danışsın, sonra bir saniyə, xahiş edirəm. Yazıq qadın. Ürəyim ağrıyır vallahi. Normal da xanımdır. Heç də normal xanım deyil. Qoyun danışsın. Hələ tələsməyin. Qoy bir görün nə deyir. İmkan verir. Maraqlıdır mənə. Qoyun hələ danışsın, sonra bilək ki, nədir nə deyir. Maraqlıdır, görək evdən niyə qaçıb gəlib saatlıdan. Yeməyi var, içməyi var, şiddət yox. Mən başa düşə bilmirəm. Başqa nə olmalıdır ki? Amma dedən şiddət də yoxdur. Fidan, mikrofonu yaxın tut. Niyə qaçmısan? Xəyanət də yoxdur. Bircə dəqiqə, xahiş edirəm. Hamı sakit studiyada. O deyilən söz, ondansa vursa yaxşıdır. Xanım, bir dəqiqə sakit amı. Fidan, nə üçün qaçmısan qızım evdə? Mən 13 ildir, 12 ildir. İki balama görə də özüm. Neçə dəfə dedəmi çağırdırdım, sahib çıxmadı. Bu ağ gəlinliyinə girmirsən, ağ kəfənlə də çıxasın. Axırıncı səhərdə çağırdım, ay dedə, boşanmaq istəyirəm, dayana bilmirəm. Çağırdı məni qapısına, getdim, qaynatam apardı məni. Dedi, olmayacaq, gəlinlə girib kəfənlə də çıxasam, boşanmaq olmaz. Ac deyilsən, acıqda deyilsən, çöldə qalmamsan. Bir tək qarın dozdurmanı ailə saxlamaq olur. Yox. Ailə saxlamaq olur. Aha, indi yaxşı, danış. Mən də qərar verdim, mən uşaqlarımı atmadım. Mən uşaqlarımla yaşamaq üçün uşaqlarımı müvəqqət atdım. Sizə sığındım, göydə Allaha, yerdədir sizə. Uşaqlarınızı atdınız, hara atdınız? Məktəbdə idilər. Mən iki uşağımı da götürüb gələ bilərdim. Plan qurardım, çıxardım onlarla. Mənim sualıma cavab verin. Qarnınızı o sözü tez-tez təkrar edirsiniz. Kimsə yəqin qonşular deyib o sözü sizə. Yəni, əgər sizin qarnınız doyubsa, maşallah, geyim keçiminiz də yerinizdədir. Yox, geyim yoxdur, geyim yoxdur, heç nə. Heç nə. Geyimə görə qaçmısınız? Yox, geyim də deyim. Ailəni görə sayasan, ailəni sayasan. Mikrofonu yaxın tutmaqla ailə saxlamaq olmur. Ay xanım, başa düşdüm, nə sənə başladın? Deyə görək, sizə nə eləyib də bu adam? Sizə nə eləyib? Ay sağ olun. Bəli, fikrinizi izah eləyin. Tək qarın doyuzur da, nə deyim? Dədəsinin, anasının sözündə qulaq asır. Bay yoldaşın pensiya da alır, maaş da alır. Yəni, bir qəpi ailəsinə xərcləmək nədir, onu bilmir. Nə olsun qarın doyuzdurur qarınızı? Ancaq yemək verir də, bundan atılır. Mümkünsə icazə verərdiniz xanım. Fidan, yox, icazə vermirəm. Xanımı suallarım var mənim. Bilməyəcək çox sözləri var. Fidan, bilməyəcək sözüm nədir? Nədir? 13 ildə yaşamısan, düzdür. 13 ildə nə oldu ki, sən 13 ildə bugün çıxdın? 34, 21-də girdimişəm, 34-də. Xahiş edirəm, mən sualları verirəm və siz buradan kənardan müdaxilə edin də mənim fikrim yayınır. Hə, 13 ildə sən dözdün, indi dözə bilmədin və uşaqlarını da qoydun, çıxdın. İndi deyirsən, uşaqları al ver mənə. Uşaqlarımın sünnə də bağırıram mən. Uşaqlarıma istədiyim kimi analıq edə bilmirəm. Niyə analıq edə bilmirsən? Kim analıq əlindən alır o kişi? Yox, əsəb, deyilən söz, deyim belə, çölə çıxan qaynana. Demirsən ki, mənim ərim məni vurmur, döymür, heç bir şikayətim yoxdur. Vurmana, bak, qulaq asıram, da yeşirdəm. Boşanmamaq, alimət verməmək üçün mənə boşanmır. Almet verməmək üçün boşanmır, yoxsa çoxdan boşanmışdı. Sənin psixoloji problemin olur, nə baxsa? Yox, yox, heç var. Yox, durdu, sağlam insana niyə o kağızı alsınlar? Saxtalıqla. Ata-ananın qapısına getdin? Getdim. Nə vaxt, neçə il bundan əvvəl? 2020-də. 2020-də, 21-də. Nə üçün getmişdin? Səni döyürdü ki, qapısına gedirdin. Yoldaşım oturmuşdu. Getdim, dedim ki, bax, xoşun ayrılaq. Dünyada bir tək boşanan sənə, mən deyiləm. O da ki, boşanırsan, boşan. Zəng çaldım olan yezinələrinə, baldızımı yoldaşına. Dedim, gəl, məhbar, dədəm gələ. O da süsümə bağırdı ki, sənə yiyən yoxdur. Telefonu söndürdüm. Atana zəng elədim. Zəng çaldım atama. Nə dedi? Dedim, ata, dayana bilmirəm. Qurban olum, gəl, mənə apar. Dayana bilmirəm, yoruldum savaşmanda. Bu dayana bilmədiyin kişiyə özün ərə getmişdin? Yox, atam, dədəm, anam verdi. Ata, anam vermişdi. Görmüşdün, neçə ay münasibətləriniz oldu, danışdı, söhbət elədiniz?
Həftədə bir dəfə telefonla danışım ya danışmam 3 ay içində. Ata-ananın istəyi ilə gedir. Aha. Sonra zəng çaldım ki, ay dedi, ata gəl məni apar. De, dayana bilmirəm, de, söz savaşa bilmirəm. Ay neyse, atan nə dedi? Atan da zəng çaldı qaynatama. Dedi ki, filanı götür gəl cinə. Mən də getdim. Dedim, ay dedi, de, ata belən çinə, o söhbət, bu söhbət. Qaynatan da dedi ki, mən gəlin boşayan deyiləm, boşamayacağım. Sonra atam mənə çıxartdı yuxarı, qarşısında oturdu. Danışdı, hər ailədə söz söhbət olar. Mənə bunları dedi, ağladım başımı elədim ki, ay ata, məni göndərmə. Getmək istəmirəm. Atam, bir gün qaldım, bir gecə qaldım. Ah, qaynatamdan icazə aldı, qaynatam, atam. Bir gecə qaldım. Elə həmin sözlər, danışdıq elədi, sabahisi də gətdi atdı mənə həmin qapıya. Yoldaşımla da savaşanda deyir ki, gecə hənim o dədu xarabasına. Elə demir ha, mən mədəni deyirəm. Elə demir. Hər gün o söz deyilir ki, cəhənnəm ol dedin xarabasına. İndi sən gəlmirsən boşanmağa. Balalarımı istəyirə, balalarım yanımda olsun. Neçə uşağın var, uşaqların neçə yaşı var? 7-də oxuyur, 4-də oxuyur. O uşaqlar sən istəyəcək? Hə, istəyər. Mikrofonu yaxın tut. İstəyəcək. Buyur. Ki, birinci kimə zəng vurdunuz ki, gəl məni apar şey, dədəm evinə? Baldızımın yoldaşı Rəzif. Baldızının yoldaşının cavan bir gəlin sizinlə nə əlaqəsi var ki, siz ata evinə apar? Yəni, yoldaşıma dedim ki, gəl belə boşanaq da, xoşun-xoşun boşanaq, dava olmadan. Çünki ondan əvvəl dedim, mən dədəm də, atam da gəlmişdi. Mən zəng çaldım ki, gəlmə apar, atam gələ. Yəni, gedəcəkdi, ver-veşimi yığıb gedəcəkdi. Və hər dədəm gələ əvvəllər gedəndə onunla gedirdim. Mən ona zəng çalırdım, mənə maşını var, telefonum da var idi. Zəng çalırdım ki, gəlmə nə apar. Taksimiz odur, həm yezinələridir, həm də neçə dəfə mənə aparıb, o aparıb. Mən zəng çalım, o da gəlmə aparıb. Sizi tək aparırdı öz ananız evinə? Uşaqlarımla. Yəni, taksit işləyir həminə da? Yox, həm tanışdırır, yad adam aparacaqını, o da hər dəfəsində aparır da, yox demir də. Mən də zəng çaldım, gəl mənə apar. O da dedi ki, səni yiyə yoxdur. Yəni, bu əvvəlki söz söhbətlərdən bilir də. Sonra da atama zəng çaldım ki, gəl mənə apar. Xanıma dəstək lazımdır, psixoloji dəstək lazımdır, onun problemləri var. Nədən bezmi sizdə? Yəni, hələ də bir 10 dəqiqədir, bax, burada ölkənin reytingli verişində danışırsınız, 10 dəqiqədir. Yoldaşla, iki yoldaş arasında bir sir olar. Yəni, qaynana qaynata bilməyək. Sir deyəndə bir ailə arasında, yoldaş arasında. Bizim gizlin heç nəyimiz yoxdur, heç nə. Axır nöqtə var, ona kimi yoxdur. Hamısını dədə ana bilir, dillərdədir. Olur, belə hallar olur. Yəni, yoldaşı o ailə məxfiliyini, ailə sirrini qorumur. 2019-da, 2019 ya da 2018-də boğazım mənim çirk elədi. Boğazım şişdi. Bir həftə mən su çay nədi bilmədim. Qarışıma qoyurdum, ağlayırdı, mən onu yiyib içə bilmirdim. Bir həftə insan açı necə olar? Aha, nə oldu sonra? Çirk elədi, o adam yoldaş olma, məni həkimə aparmadı. Gözün önündə əridi, mum kimi əridi, o adam məni həkimə aparmadı. Məni kimi həkim apardı? Deyir, sizin yoldaşın baldızı kimdir? Mənim yoldaşımı Bipsi yoldaşı apardı mənə. Bipsinin yoldaşı. Bipsinin qızına zəng çaldım. Onun da şofri vardı, indi rəhmətə gedib. Mən öz gücümə, qapıdan çıxdım, mənə demədi, sənin pulun var, yoxdur, gedirsən həkimə. Bax, budur, bunun davasını eləyim də. Getdim saatdıya, saatdı dedi ki, boğazın çirkeli, biz götürə bilmərik. Həyat yoldaşına doğrudan da diqqət qayğı basmaq var. Məndə maşına, həndə maşına getdim, Sabrabada, adam demədi, sənin pulun yoxdur, qapıdan çıxdım, hara gedirsən. Adam yoldaşının bibisinə zəng vurur ki, xəstələnmişəm, məni həkim aparır. Evin içində ər aparmır, bax, bəyək onu deyirdim ki, bir qab yeməklə, yemək verməklə... Olmur, insan heyvanda saxlayanda qarına qarşıda yeməklə. Bir qab deyəndə bu xanımın keyfinə... Zülfiyyə xanım, ay Zülfiyyə, bu xanımın keyfinə görə... Yoldaşım o deyirdə xəbər olmadı, mən həkimə getdiyim, gəldiyim. Elə evdə olan yeməkdən bir boş qabda bu çəkdiyibdir də yəni. Mən qolumlar tərəfindən aparlıqda həkimə də, öz anatası aparmıyız. Zəng çalsaydı, neynə, mən getmirəm. Əslində, elə əzəngin özəli. Xanım özü zəngin. Niyə anana atalım? Bir həftədir. Nəysə, aydın. Adın nədirsin?
Siz elə bilirsiniz ki, bu Məlik Məmmədin nağıllarını danışırsınız, biz də sizə inanacağıq. Əli bəy, bundan. Əli bəy, nə danışırsınız? Yalan danışsaydı, deyərdi, məni döyür. Demədi. Bak, döyürmü. 3-4 ildir döysə, deyərəm, məni öldürür. Subut eləyərəm, ümumiyyət, desə ki, döymür. Subut eləyə bilər. Bu işlərin arxasından əgər bir nəfər adam çıxmasa, mən Əli Vəliyev döyürəm. Nə çıxmasa? Yaşayarıq, görərik. Qoşun bunun valideynlərini efirə, qaynatasını, qaynasını. Görəcəksiniz ki, əkis tərəfindən deyir. Yaxşı, qaynana, qaynata nə deyir? Maraqlıdır. Yazıqlar heç nə deyir. Ay xanım, qaynana, qaynata nə deyir bu duruma? Nə deyəcə, heç nə demirlər. Deyir ki, boşan. Canı çıxsın, dədəsi aparsın. Mən dədə qapısı tanıyıram, dədəm aparsın. Bağlayın qaynana qaynatanı, qoy ailə. Bilirlər qaçmışsan evdən. Bilərlər. Onlar indi səni sən axtarımla izləyirlər. Qaçıb deyəndə durub gəlib bura da. Evdə heç kim yox idi, qaynanam idi. Qapıdan çıxdım, gittim. Əgər pis bir fikir olsaydı, bura gəlməzdi. Çıxanda qaynanan gir bildi ya, bilmədi. Yox, evdən qaynanam evdə idi. Yaxşı, qapıdan çıxanda səni kimsə görmədi. Heç kim görmədi, yolda yatdı, heç kim görmədi. Mindim saatı taksiyə, Sabrabatdan da bura. Onun pis niyyəti olsaydı, bura gəlməzdi. Elmir bəy, bu nə anlayışdır, bu nə deməkdir bu? Bu gəlib burada bəzi qızlar var, danışırlar, Xoşqəram xanımın saf ürəyindən istifadə edib. İstəyirlər, görürsünüz, ata tərəfdə imkan vermir bunun ayrılmağına. Deməli, qaynata tərəfdə imkan vermir. Burada nəsə var. Heç nə yox. Bax, burada bir qaranquş çıxacaq ortaya. Əli, qız nə deyir həmin söhbət? Əli bəy, qaranquşa qoşulub uçub gedirlər ölkələrə. İndi ayrılmaqla nə baş verəcək? O zaman sizi kimi həkim aparacaq? Yox, deyir, sizi bir şey çıxacaq. Azad həyat yaşayacaq. Çıxsa, onlar tərəfə inanasınız. Necə? İnanasınız onlar tərəfə. Vəssalam, gördünüz? Yox, deyirəm, yəni onlara inanasınız. Yəni, nə inanmursa, onlara inanasınız. İndidən artıq özünü də sığortaladı. Ustalardır, sən öz sözündən məhv edirlər. Mən bu suda yetişdirib. Deyir, Əli bəy, onun nə isə o qaranquş olsaydı, o çoxdan ona qoşulub istəyir. Elmir bəy, xayiş edirəm bu fikirləri söyləmədi. Mənim sizə böyük hürmətim var, bu fikirləri söyləmə, lütfən. Mən dedim, o gəlib burada özünü sudan çıxartmaq üçün. Əli ağzına nə gəldi danışır, gəh deyir ki, boğazın çirkləndi ona görə. Gəh deyir, bir qarın çörə yox idi ona görə. Necə saxlayardım? Mansiyonla? Yəni, deyirəm, mən balamı istəyirəm ki, bu qapıya gəlmişəm, mən balamı istəyirəm. Əgər balanı istəməsədim, mansiyonla saxlayardım. Ən böyük problem odur ki, siz necə yəni, nömrəni bilmirsən, ərinin nömrəsini bilmirsən. Allah bilmirəm. Qaynananın nömrəsini bilmirsən. Qaynanan yoxdur, qaynatan. Qaynatanın nömrəsini bilmirsən. Atanan. O zəng elədiyim bibisinin yoldaşı var, səni xəstəxanaya aparam. Telefonum yoxdur. 2020-dən bəri telefonum yoxdur. Baxın, 2020-dən bəri telefonum da yoxdur da. Bazı səsi eşitmirəm mən. Ən böyük səhv oldu. Yaxşı, qaynananın saatlı da hansı kənddən sən? Saatlının elə özüdür. Saatlının özündə qaynatanın adını, soyadını de mənə. Qaytaran. Qaytaran. Mahmudova Qaytaran. Mahmudov Qaytaran. Gəlinim buradadır. Baxırsansa 055-101-0147-yə dərhal zəng elə. Ata-ananın adını de. Misirxan atamın adı. Atamın adı Misirxan. Soyad. Quliyeva. Quliyev Misirxan, qızın studiyamızdadır, saatlıdadır.